Salam dostlar, herkes hoş gördük. Toyqlar ve Cüceler kanalından herkesi salamlayıram. Deməli bu bizim Namiq kardeşinin təsərrüfatına aid olan bir heyvanlardır. Namiq, kömək eləyə bilərsən, hansılar satılırsa zəhmət olmasa bir gəlin deyərdim. İki dənə qırmızı satılır. Hə, bu ekranda gördüyünüz bu qırmızılar. Erkək. İki dənə erkəkdir, bəli, onlar satılır. Bir də yaşıl başlar, yaşıl bax orada, qoy, bax yaxından çekeyim. Üç dənə yaşıl başı ördəyi var. 6 cüt satılıb, qalıb 3, 5 dənə. Yəni qalanda ortadır. Hə, qalanda burdadır. Yəni ikisi də o tərəfdədir. Yəni bunlar satılır dostlar. Əlaqə nömrəsini qoyacağam. Kimlər ki ördək falan saxlayır. Yəni gözəl də heyvanlardır. Maşallah. Bir də qiymətlərini də desən yaxşı olardı. Qırmızıları cütü 90 manat. Hə, cütü 90 manatdır. Yəni erkək yaşıl başları 30 manat. Hə, yaşıl başların da erkək yetişisi o 30 manatdır. Yenə də əlaqə nömrəsi qoyacağam. Yenə də əlaqə saxlayıb özü ilə danışa bilərsiniz. Bu qədər dostlar. Allah bazar versin Namiq. Sağ ol. Allah.